Rusiya Federasiyasının paytaxtı Moskvada Rusiya Xarici İşlər Nazirliyinin sözçüsü Mariya Zaxarovanın bu gün mətbuat konfransı keçirildi. Mətbuat konfransında ilk öncə Rusiya xarici siyasətinin prioritetləri haqqında danışıldı. Daha sonra dünyada baş verən qlobal siyasət gündəm mövzulardan oldu. Bununla bağlı Azərbaycanla yanaşı səsləndirilən fikirlər də mətbuat konfransında diqqət çəkən məqamlardan oldu. Belə ki, ilk növbədə giriş sözündə qeyd edən Mariya Zaxarova bildirdi ki, Rusiyanın xarici işlər naziri Sergey Lavrov noyabr ayının 10-u və 11-i Ermənistana rəsmi səfərə gedəcək və səfər çərçivəsində Ermənistanın baş naziri Nikol Paşinyanla görüşüləcək və görüş çərçivəsində həm Ermənistan-Rusiya münasibətləri, həm regionda təhlükəsizlik məsələləri müzakirə olunacaq. Bundan başqa, əlbəttə ki, Dağlıq Qarabağ probleminin həlli yolları da gündəmə gətiriləcək. Mətbuat konfransında həm də Rusiya-Azərbaycan münasibətləri jurnalistləri maraqlandıran mövzulardan oldu və suallara cavab verən Mariya Zaxarova bildirdi ki, Azərbaycanla Rusiya arasında bütün istiqamətdə əlaqələr, münasibətlər inkişaf edir və noyabr ayının 22-si və 23-ü Moskvada keçiriləcək Rusiya-Azərbaycan regionlar arası forumda bu münasibətlərin inkişafına təkan verəcək və nəzərinizi çatdıraq ki, həmin forum həm Rusiya İqtisadi İnkişaf Nazirliyi, həm də Azərbaycan İqtisadi İnkişaf Nazirliyi tərəfindən təşkil olunub. Mətbuat konfransında Real televiziyasının sualını cavablandıran xanım Zaxarova isə rəsmi Bakıya minnətdarlığını bildirdi. Добрый день, Азербайджанский телеканал Реал Икбал Рустамов. Real televiziyasının Rusiya nümayəndəsi İqbal Rüstəmov. Bu günlərdə Rusiya prezidenti bəzi keçmiş Sovet respublikalarında rus dilinin sıxışdırılması hallarını sərt şəkildə tənqid etdi. Sizcə, rus dilinə yarışmada Azərbaycan variantı bir model kimi qəbul edilə bilərmi? Biz Bakıda rus dilinin lazımi səviyyədə qorunub saxlanmasında və inkişafında gördüyü işlərə görə Azərbaycana hörmət və minnətdarlığımızı bildiririk. Uravnya prisustvuya ruskogo yazyka na territoriya Azerbaycana.